Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə, martın 1-də Şəmkir rayon polis şöbəsinə rayonun Qaracəmilli kəndindəki internet klubundan oğurluq hadisəsinin baş verməsi barədə ərizə daxil olub. Dərhal Şəmkir rayon polis şöbəsinin əməkdaşları həmin ünvana gələrək müvafiq tədbirlər həyata keçiriblər. Araşdırmalar zamanı məlum olub ki, hadisə yerindən ümumi dəyəri 6500 manat olan 4 ədəd müxtəlif markalı televizor və 4 ədəd oyun aparatı oğurlanıb. Rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində oğurluğu törətməkdə şübhəli bilinən Gəncə şəhər sakinləri 29 yaşlı Fuad İbrahimov və əvvəllər məhkum olmuş 27 yaşlı Ayxan Hüseynov saxlanılaraq maddi sübutlarla birlikdə istintaqa təqdim ediliblər. Dindirilmə zamanı saxlanılan şəxslər törətdikləri oğurluq hadisəsini etiraf ediblər. Gəncə şəhər sakinləri əvvəllər cinayət məcəlləsinin müxtəlif maddələrlə dəfələrlə məhkum olunmuş Ayxan Hüseynov və Fuad İbrahimov qabaqcadan əlbir olub Şəmkir rayonu Qaracəmli kəndinə gələrək orada yerləşən Ramin İbrahimliyə məxsus internet kluba qanunsuz daxil olub, oradan ümumi dəyər 6500 manat olan 2 ədəd LG, 2 ədəd Nikay markalı televizorları və 4 ədəd oyun aparatını gizli talayıb oğurlamışlar. Həmin şəxslər tərəfindən şübhəli şəxs qismində tutulmuş, oğurladıkları televizorlar var, oyun aparatları maddi sübut kimi götürülmüşdür. Gəncə şəhərində Fuadla bir yerdə maşınla fırlanırdıq. Ağız Şəmkir istiqamətində gedirdik. Biraz pul lazım idi. Gəldik, tanımırıq kəndi, Qaracəmli kəndi deyəsən. Girdik ora, dedik, nəsə, qavamıza nəsə çıxsa apararıq, biraz maddi ehtiyatlarımızı ödəyərik. Gəldik, gördük, bir dənə klubdu balaca, putqana kimi yer. Gördük, 4 televizor var, 4 dənə kompüter. Açdıq, qoyduq maşına, çıxdıq, gəldik. Səhərsi gündə bir dənə mənim tanışım var. Çaycıda onunla rastlaşdım, o da ev üçün televizor axtarırdı. Dedim, yalanla mənim tanışım da var, ucuz qiymət almaq olar. Satdım ona 200 manata. Şəmkir rayon polis şöbəsinin əməkdaşları tərəfindən faktla bağlı araşdırma davam etdirilir.